Akşamınız xeyir, yanvarın 29-una cinayet işində xəbər vaxtıdır. Biz onunla da bir ailənin 3 üzvünü qətlə yetirməkdə, bir nəfər isə yaralamaqda təqsirləndirilən Nofəl Səfərovun cinayet işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayetlər Məhkəməsində hakim Leyla Əskərovanın sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin ifadəsi elan edilib. Hakim Leyla Əskərova Nofəl Səfərovun ifadə verməsini təklif edib. Səfərov ifadə verməkdən istəmədiyini deyib. Daha sonra istintaq video materiallarına baxış keçirilib. Video materialda təqsirlənən şəxs hadisəni törətdiyini desə də, prosesdə ifadəni təzyiq altında verdiyini bildirib. Hadisə baş verən gün qəssabxanada idim. Sonra dostumun kafesinə getdim. Orada olanda oğlum zəng elədi ki, belə bir hadisə baş verib. Mən də durub ora getdim. Hadisənin səhəri gün saxlanıldım, deyə Nofəl Səfərov ifadəsində göstərib. Daha sonra təqsirləndirilən Nofəl Səfərov məhkəmədə oğlunun da ifadə verməsini istəyib. O, oğluna təzyiq olduğunu deyib. Daha sonra hakim Leyla Əskərova telefon siqnalının Nofəl Səfərovun hadisə baş verən gün həmin yerdə biz onlarda olduğunu göstərdiyini deyib. Təqsirlənilən şəxsə bu suala cavab verməyib. Növbəti proses fevralın 26-sında davam edəcək. Hadisə ötən ilin noyabrın 29-unda Xəzər rayonu Buzovna qəsəbəsində baş verib. Həmin gün saat 20 radələrində Buzovna qəsəbəsində 1939-cu il təvəllüdlü Elbrus Muradov, oğlu 1971-ci il təvəllüdlü Rahil Muradov, həyat yoldaşı 1945-ci il təvəllüdlü Şahirə Muradova qətlə yetirilib, nəvəsi 1997-ci il təvəllüdlü Elbrus Ağalarov isə bədən xəsarəti alıb. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7 iki və ya daha çox şəxsi öldürmə, 120.2.11 quldurluq, hədə-qorxu yolu ilə tələb etmə, terrorçuluq və banditizmlə əlaqədar adam öldürmə maddələri ilə cinayət işi başlanılıb. Aparılan araşdırmalarla ailənin keçmiş kürəkəni 1976-cı il təvəllüdlü Nofəl Səfərovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı onları qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Səfərov şübhəli şəxs qismində tutularaq istintaqa təhvil verilib. Qeyd edək ki, Nofəl Səfərovun əməli məhkəmə tərəfindən sübuta yetirilərsə, onu 14 ildən 20 ilə qədər və yaxud da ömürlük azadlıqdan məhrum etmə cəzası gözləyir. Masallı rayonunun Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin rəisi Məhərrəm Əliyevin qanunsuz əməlləri barədə daxil olmuş müraciət əsasında rayon prokurorunda araşdırma aparılıb. Araşdırma zamanı qeyd olunan müəssisənin 2021-2023-cü illər üzrə maliyyə təsərrüfat fəaliyyəti yoxlanılarkən birliyin vəzifəli şəxsi tərəfindən qanunla nəzərdə tutulandan da artıq və əsassız ödənişlərin aparılması yolu ilə dövlət büdcəsinə məxsus ümumilikdə 104 min manatdan artıq pul vəsaitinin mənimsənilməsi, israf edilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 79.3.2 külli miqdarda mənimsəmə və ya israf etmə, 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə maddələri ilə cinayət işi başlanılıb. Bakının Sabunçu rayonunda oğurluq hadisəsi baş verib, Ramana qəsəbəsi ərazisində 1,5 tikilidən 3000 manat dəyərində naqil oğurlanıb. Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakini əvvəllər narkotiklərlə əlaqəli cinayətə görə məhkum olunmuş Ruslan Musayev saxlanılıb. Şöbə əməkdaşlarının keçirdiyi digər tədbirlər nəticəsində isə Balaxanı qəsəbəsi ərazisində bir evin həyətindən 4000 manat dəyərində dəmir oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini İxtiyar Qasımov saxlanılıb.
Bundan başqa Xətai rayonu ərazisində mənzillərin birindən 17 min manat dəyərində qızıl ziniyyət əşyalarının oğurlanması barədə polisə məlumat daxil olub. Xətai rayon polis dairəsinin 34-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluq əməlini törətməkdə şübhəli bilinən Bakı şəhər sakini Faiq Cavadov müəyyən olaraq saxlanılıb. Bakının Nərmanov rayonunda narkotiklərlə bağlı əməliyyat keçirilib. Nərmanov rayon polis dairəsinin 18-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə Bakı şəhər sakini Rəhman Quliyev saxlanılıb. Ondan 2 kiloqram 190 qrama yaxın marixuana aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırma aparılır. Lerik rayonunda 60 yaşlı kişi qarlı yolda sürüşərək dərəyə yıxılaraq ölüb. Hadisə Verili Əllabat kəndi ərazisində baş verib. 1964-cü il təvəllüdlü rayon sakini Fəxrəddin Məhəmmədoğlunun meydi bu gün kənddən bir qədər aralıda dərədə aşkarlanıb. Meydə baxış zamanı onun üzərində hər hansı zorakılıq əlamətləri aşkar olunmayıb. Yaxınlarının bildirdiyinə görə mərhum dünən səhər evdən çıxıb və geri qayıtmayıb. Bugün səhər ərazidən keçənlərin yol kənarında sahibsiz bazarlıq torbaları görüblər. Məlum olub ki, sahibi yoldan dərəyə yıxılıb. Onun donmuş cəsədi tapılıb. Meyit məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran şöbəsinə təhvil verilib. Faktla bağlı Lerik rayon prokurorluğunda araşdırma aparılır. Balakən rayonunun sakini özünü asıb hadisə rayonunun Potibə kəndində baş verib. Kənd sakini 1999-cu il təvəllüdlü Tural Kazımoğlu Xəlilovun meydi yaşadığı evin həyət yanı sahəsində mal tövləsindən asılı vəziyyətdə yaxınları tərəfindən aşkar edilib. Xəlilovun intihar etdiyi məlum olub, faktla bağlı Balakən rayon prokurorluğunda araşdırma aparılır. Sumqayıt şəhəri Xəzər Bağları yaşayış massivində 1978-ci il təvəllüdlü Yaşar İbrahimoğlu Kərimov intihar edib. Yaşadığı evdə özünü bıçaqla xəsarət yedirən Kərimov hadisə yerində ölüb. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Sumqayıt şəhərində mənzillərdən 1965-ci il təvəllüdlü Mustafa və Tatyana Vasilyevnanın meydi tapılıb. Hadisə 12-ci mikrorayon ərazisində qeyd alınıb. Onun 2 gün öncə mənzildə vəfat etdiyi bildirilib. Meyit adiyyəti üzrə təhvil verilib, faktla bağlı Sumqayıt şəhər prokurorluğunda araşdırma aparılır. Sosial şəbəkə vasitəsilə vətəndaşın bank kartından 15 min manat oğurlayaraq ölkədən çıxmağa çalışan şəxs saxlanılıb. Su polisi xidməti ərazisində olan bir nəfər vətəndaş şikayət edərək onun kartından onlayn yolla naməlum şəxsin 15 min manat oğurladığını bildirib. Oğurluq hadisəsini törətməkdə şübhəli bilinən 1988-ci il təvəllüdlü Gəncə şəhər sakini Vasif Məmmədov ölkəni tərk etmək istəyən zaman havalimanı ərazisində saxlanılıb. Araşdırma zamanı onun sosial şəbəkələrdə səhifələr yaradaraq insanların kart məlumatlarını qanunsuz yollarla əldə etdiyi müəyyən olunub. İmişli rayonunda göldə qayığın aşması nəticəsində 29 yaşlı kişi həyatını itirib. Hadisə rayon ərazisində yerləşən Sarısu gölündə baş verib. İlkin məlumata görə rayon sakini 1995-ci il təvəllüdlü Aslanov Elşad Şükuroğlu Sarısu gölündə ov edən zaman qayıq aşıb. Nəticədə o göldən boğularaq ölüb. Meyit sudan çıxarılaraq adiyyət üzrə təhvil verilib. Qeyd edək ki, Aslanov İmişli Yol İstismar İdarəsinin müdürü idi. Faktla bağlı araşdırma aparılır. Oğuzda 57 yaşlı kişi evində ölü tapılıb. Hadisə Oğuz şəhəri ərazisində yerləşən həyət evlərindən birində qeyd alınıb. Həmin ünvanda tək yaşayan 1967-ci il təvəllüdlü Elşən Ənvəroğlu İbrahimovdan bir neçə gün xəbər gəlmədiyi üçün yaxınlar polisə müraciət ediblər. Evə baxış zamanı 57 yaşlı İbrahimovun meydi aşkar olunub. Məlumata görə İbrahimov evdə tək yaşayıb. Faktla bağlı araşdırma aparılır. Türkiyənin Bursa şəhərində Turqay adlı şəxs həyat yoldaşı Seher'i öldürərək baldızına bacısını öldürdüm deyə mesaj göndərib. İki uşaq anasının cəsədi evdən
tapılıb, hadisəni törədən şəxs isə yoxa çıxıb. Telefonlarla mesaj gəldikdən sonra bacısı ilə əlaqə saxlaya bilməyən qadın dərhal bacısı oğlu olan Hüseynə zəng edərək onu hadisə yeri haqda məlumat verib. Evə gələrək zəngi bassa da cavab ala bilməyən Hüseyn vəziyyəti xilas etmə qruplarına çatdırıb, xəbər verildikdən sonra hadisə yerinə polis və təcili yardım göndərilib. Qapını açan xilas etmə qrupları 42 yaşlı Səhərin yerdə hərəkətsiz halda tapıblar. Təcili yardım Səhəri hadisə yerində dünyasının dəyişdiyini müəyyən edib. Türkiyənin Mardin vilayətində cümə günü doğum evində və dünən axşam xəstəxanada evə buraxılan Vetva Ecevit əri Siyar Ecevit tərəfindən çoxsaylı bıçaq zərbələri ilə öldürülüb. Siyar Ecevit hadisədən sonra jandarma tərəfindən saxlanılıb. Hadisə axşam saatlarında Artuklu rayonunun Dərə kəndinin ərazisində baş verib. Evinə gələn Vetva Ecevit naməlum səbəbdən mübahisə etdiyi həyat yoldaşı tərəfindən dəfələrlə bıçaqlanıb və ağır yaralanıb. Siyar Ecevit daha sonra vəziyyəti yaxınlarına çatdırıb. Evə gələn yaxınları Vetva Ecevidi qanlar içində görəndən jandarma və təcili yardıma xəbər veriblər. Xəbər üzərinə hadisə yerinə gələn təcili yardım və jandarma qrupu Siyar Ecevidin nəzarətə alınıb. Mardin Təhsil və Araşdırma Xəstəxanasına aparılan Vətva Ecevit isə həkimlərin bütün müdaxilələrinə baxmayaraq xilas etmək mümkün olmayıb. Vətva Ecevitin cəsədi ekspertiza üçün xəstəxana etxanasına aparılıb. Hadisə ilə bağlı istintaq tədbirləri davam etdirilir.